Erməni silahlı qüvvələrinin təcavüzü nəticəsində Ağdamın yaşayış məntəqələrinə dəymiş ziyan müəyyənləşib. Ağdam rayon icra hakimiyyəti başçısının birinci müavini Allahverən Əliyev bildirib ki, ermənilərin dinc yaşayış məntəqələrini atəşə tutması nəticəsində 1425 yaşayış evinə ziyan dəyib. Həmin evlərdən 29-u tamamilə dağılıb, 1396 evə isə qismən ziyan dəyib. Bununla yanaşı rayon ərazisində 39 qeyri-yaşayış obyektinə ziyan dəyib ki, onlardan 3-ü tam dağılıb. Hadisə nəticəsində 59 sahibkarlıq subyekti ziyan çəkib ki, onlardan 2-si tam dağılıb, 24 sosial obyekt, 1 inzibati bina isə zərər çəkib.